Mən Sıraxanı rayonu 279 nömrəli tam orta məktəbin 6B sinif şagirdəsi Quliyeva Şəfiqə. Mən sizə elmlə bağlı məlumat verəcəyəm. Elm günü hər il 27 mart tarixində Azərbaycanda qeyd olunur. Bu tədbir elmlə məşğul olan hər kəsin bütövlüklüştə Azərbaycan elmi ictimaiyyətinin bayramıdır. 2018-ci il aprelin 9-da prezident İlham Əliyev cəmiyyətin inkişafında elmin əhəmiyyətini nəzərə alaraq Azərbaycan Respublikasında Elm Dilinin təsis edilməsi haqqında Səlamcan minçalayıb. Bu tarix ölkə üçün əlamətlər bir vaxtda Ameranın təsis olunduğu günə təsadüf etdiyi üçün xüsusi əhəmiyyət daşıyır. Respublika həyatının müxtəlif sahələrinin inkişaf etdirilməsində, ictimai fikrin formalaşdırılması və möhkəmləşdirilməsində, dövlət müstəqilliyi uğrunda mübarizə yollarında Ameyanın böyük xidmətləri var. 1945-ci ildə Azərbaycan SSR-i Elmlər Akademiyasının yaradılması və fəaliyyəti ilə elm sahəsində daha böyük uğurlar əldə etməyə nail oldu.